Salam, hər vaxtınız xeyir olsun. Bu günləri sizə bir holding sahibinin, şirkət sahibinin türmədə kim tərəfindən və nəyə görə öldürülməyi haqqında danışacağam. Amma ilk öncə sizdən xahiş edirəm. Bu videonu bəyənin və paylaşın. Bütün Azərbaycan xalqı bilsin ki, məhz cinayətlərin arxasında, korrupsiyanın arxasında hakim ailə dayanır. Əliyevlər və Paşayevlər. Demək, Əmrə ünlü ləqəbli birisi Mesxeti Türk, hansı ki əsl adı Səbuhi Əliyevdir. Səbuhi Əliyevi kim və nəyə görə öldürübdür həbsxanada? Bu Səbuhi Əliyev Avesta şirkətinin kafesini icarəyə götürür. İbrahim Nehrəmlinin şirkəti olan Avesta şirkətinin kafesini icarəyə götürür və oranı işlədir. Günlərin bir günündə həmin bu Səbuhi Əliyev İbrahim Nehrəmli ilə yaxından tanış olur. İbrahim Nehrəmli baxır ki, bu dilli dilavər bir sözlə patxotlu birisidir. İbrahim Nehrəmli həmin bu adamı götürür öz yanına işə və başlayır bunun əli ilə iş adamlarını, biznesmenləri dolandırmağa. Necə dolandırır, onu da sizə başa salacağım. Demək, Səbuhi Əliyev holding şirkətinin rəhbəri kimi iş adamları ilə danışır ki, bəs mən İbrahim Nehrəmli ilə yaxınam, prezidentin keçmiş köməkçisi Əli Həsənovla yaxınam, Əli Həsənovun yanına gedir, gəlir və yaxınlığını bütün hər kəsə inandırır. Və həmin iş adamları həmin bu Səbuhi Əliyevə inanaraq 500 min, 700 min, 1 milyon dəyərində pulları buna verirlər ki, bəs həmin tenderlərin qalibi bunlar olsun. Və həmin Səbuhi Əliyev Az İbrahimlə birlikdə həmin insanların pulunu atırlar. Onlar harada şikayət etsələr bir faydası olmur. Çünki İbrahim Nehrəmlinin də arxasında məhz Arif Paşayev dayanır. Həmin pullardan Arif Paşayevin də haqqı çatır. Bunu mən dəfələrcə demişəm ki, İbrahim Nehrəmli xeyirdə, şərdə hər zaman onun telefonuna zəng gələndə qayıdır, deyir ki, bəs zəng eləyən mənim axsaqqalımdır, mənim xeyir dua verənimdir, mənim dədəmdir. Və sizə bir şəkil təqdim edirəm. Həmin Səbuhi Əliyev bu şəkili İbrahim Nehrəmlinin Avesta şirkətində ofisində çəkibdir. Bu şəkilləri siz heç bir yerdə görməmsiniz. Və şəkildə görəcəksiniz ki, İbrahim Nehrəmlinin başının üzərində İlham Əliyevlə Heydər Əliyevin şəkili yox, məhz Arif Paşayevlə İbrahim Nehrəmlinin şəkilidir. Baxın, bu şəkili sizə təqdim edirəm və bu bilavasitə onu sübut edir ki, İbrahim Nehrəmlinin kirişası, mənəvi atası məhz Arif Paşayevdir. Və İbrahim Nehrəmlinin Səbuhi Əliyevin ən əsas işlərindən də biri olur ki, Arif Paşayevlə İbrahim Nehrəmliyə qızlar daşıyır. İbrahim Nehrəmli ilə Arif Paşayevin bağ evləri yanbayandır və onların qız deməli təminatını həmin bu Səbuhi Əliyev həyata keçirdir. Səbuhi Əliyevin bax bu şəkilində görürsünüz ki, 125 ölkədən 125 gözəl gətirmişdi. Həmin müsahibənin qalibini də İbrahim Nehrəmliyə hədiyə olaraq otağına gətirib. İbrahim Nehrəmli də həmin qızın əlinə üzük taxır, evlənirlər. İbrahim Nehrəmli, Allah xoşbəxt eləsin, yarayanlardan olasan. Və əllərində çaxır, viski içə-içə kef bayram edirlər. Həmin bu Səbuhi Əliyevin yaxınları göndərib mənə bu şəkili. Bu şəkilləri siz heç bir yerdə görə bilməzsiniz. Axırda Səbuhi Əliyev çox insanlara atdığına görə məcbur bunu göndərirlər həbsxanaya. Həbsxanada qalan həmin bu Səbuhi Əliyev İbrahim Nehrəmliyə mesaj göndərir ki, əgər məni həbsdən buraxdırmasaz, kimlərə nə qədər pul atılıb, bu işlərin arxasında kimlər var, onu mətbuata açıqlayacaq. Ən əsası isə sizin yanınıza gətirdiyim qızlar çıxdıqda mənə deyirlər ki, İbrahim Nehrəmli və Arif Paşayev cinsi əlaqədə olmamışdan qabaq, məhz onların başları həmin fahişələrin ayaqlarının arasında olub. Bir sözlə, dilbazı olublar, 69 olublar. Və bu xəbərin yayılmamağı üçün Arif Paşayevlə İbrahim Nehrəmli həmin o cavan oğlanı həbsxanada 2015-ci ildə öldürtdürür. Bax, budur Azərbaycan. Cinayətin başında məhz hakim ailə və onlara sədaqəti ilə qulluq edənlər dayanır. Buradan isə Arif Paşayevə səslənirəm. Bugündən sonra hədəfimdə sənsən. Çünki İbrahim Nehrəmli sənə arxalanaraq məhz mənə də 2 mənzil, 500 min dəyərində olan 2 mənzil atıb. Bunu Kamran Əliyev, baş prokuror Əlmeymunu bilsə də bacarmır. Sən onlara tapşırıq verirsən, DTX naziri Əli Nağıyev bilsə də bacarmır,
Sən onlara tapşırıq verirsən Arif Paşayev. Diaspora sədri Fuad Muradov bilsə də məni haqlı saysalar da bacarmırlar. Çünki Dələduz İbrahim Nehrəmlinin klişəsi Arif Paşayev sənsən. Hədəfim bugündən sonra sənsən.